Səsimizdə sizə elektron hökumət portalının təklif etdiyi elektron xidmətlərdən biri olan Azərbaycan adları üzrə məlumat verilməsi xidmətinin necə işlədiyini göstərəcəm. Bunun üçün e-xidmətlər bölməsinə daxil olaraq buradan Ədliyyə Nazirliyi bölməsini seçib Buradan Azərbaycan adları barədə məlumatın verilməsinə klik edərək hər hansı bir ada uyğun axtarış aparmaq olar. Məsələn, müəyyən bir ad daxil etdikdən sonra göndərmək düyməsinə basdıqda görürsüz ki, həmin adın özü, adın mənası və cinsi göstərilir. Adın mənasında adın qadın adı olduğu, sonra Azərbaycan mənşəli olduğu və daha sonra isə ayın haradan götürüldüyü və nurun haradan götürüldü sözlərindən düzəldilib gördüyünüz kimi qeyd olunub və ay işığı aydın parlaq təmiz mənalarını ifadə etdiyi qeyd olunub. Cinsi də gördüyünüz kimi qadındır. İndi isə başqa bir ad axtararaq Və enter düyməsini basdıqımız təkdirdə bizə daxil etdiyim ada uyğun, yəni Zəhr adına uyğun ə, adın özünü, cinsini və adın mənasını çıxartdı. Adın mənasında gördüyünüz kimi kişi adıdır, ə, sadə adda, ədəb məşahididir və Zəhr sözünün mənası ziyalət edən, zəv var, qonaq, mehman deməkdir. Bu dərsimizdə sizə Elektron xidmətlərdən biri olan Azərbaycan adları barədə məlumatın verilməsi xidmətinin necə işlədiyini göstərdim.